Bu yay istirahat edə bildiniz mi? Yadıma gəlmir elədiyim istirahat. Nə bu ay, nə keçən il, nə o birisi. İstirahat imkan var bizdə eləməyə. Birin bilirsən, birin bilmir. Bilmirsən, əmək haqqımız aşağı, pensiyamız aşağı. Qiymətlər qalxır. Qiymətlər qalxdıqca biz aşağı düşürük. Harada istirahat edək, necə istirahat edək, nədən istirahat edək? Yaxın rayonlara gedə bilmirik, imkan yoxdur. Xeyirlərə şərlərdən qalmışıq. Sən də yapışmışsan istirahat. İstirahatdır bu. Xeyr. Nə bilim, valla, yəni biraz işlə əlaqədar, hamı karantin bitib deyənə, indi hamı yəqin ki, məni kimi hamının pula ehtiyacı var. Və ona görə, yəni maddi duruma görə istirahat. Bir dəfə dənizə gedmişəm, yalan nə danışım ki? Bir gün də olmadı o, bir neçə saatdır. Xeyr olmayıb. İşlə güclə əlaqədar, yəni elə güclü işimiz yoxdur bizim. Burada maddi imkanımız çatmır ki, bizə gedə istirahat eləyək. Hal-hazırda ki, vəziyyətdə yəni mümkündür istirahat eləmək. Yox, müəyyən çətinliklər olur, yəni ki, iş yox, güc yox. İş ola ki, işləyəsən, gedəsən istirahat eləyəsən. Belə səbəblər var ki, yəni müəyyən səbəblərdən gedənmədi, yox, istirahat edənmədi. Buyur, imkan olmadı, istirahat eləyəm mən yetim. Valla, istirahat eləyərəm, nöşə eləmirəm. İstirahat eləyənlər məndən artıq olan deyir ki, imkanım yoxdur. 7 başı Allah saxlayır, 300 madı maşallah. Onunla istirahat eləmək olar? Yox. Əla, həkimlərlə nən əla, köhnə şəhər. Gecə, ketmələrdə, axşamda ketmələrin sapı. Buradan bari hara çıxa bilmişik ki, pulumuz var, həkimlər bizdə pul qoyur. Bu ay, elədik. Hara getmişsiniz? Əllərin bərpa mərkəzindir. Burada bəlkə 50-lərim, üçüncü qrup 50-lərim, hə, orada istirahat etdim. Bəli, Azərbaycanım, müxtəlif əraziləri. Necə keçdi? Yaxşı, istirahat yaxşı keçdi, istirahat eləyə bildi, çox səliqəli, çox qəşəng oldu. Rahatdır, turizm məkanları açıqdır, yaxşı da qulluq eləyirlər, öz məkanımızdır, hər şey səliqə sahmanlıdır, yaxşıdır. Xeyr. Niyə? İmkan olmalı. İmkansız edin. Heç ilə gedənmədim. İlə işimlə əlaqədər işləyir. Baş keçsin. Bəli, elədim. Qəbələ tərəfə getdim, Zakatala Qəbələdə istirahat elədim. 10 günlük istirahat elədim. Necə keçdi? Yaxşı, əla. Əlbəttə ki, hamıya arzulayıram ki, boş vaxtlarında, ondan sonra yayın o isti vaxtlarında dincəlməyə arzulayıram. Bu yay istirahat edə bildinizmi? Xeyr. İşdən çıxanmədik. İşə görə pulumuz var istirahatli. Ancaq iş, nə ilə gedirik istirahatə? Pul yox, para yox istirahat edilmək. Hesabımız yox. Ancaq iş. Bundan öncə çəkil biraz yaxşı idi, gedirdik istirahatəyə də. İndən da görə gedəmirik. Qeyrim, heç şey, mümkündür. Ancaq işdə. O da işdə əməli başlı maaş verirlər, yalanlar ilə. Özümüzü zorla dolandırıq, qarımızı zorla otarırıq. Maddiyyat imkan vermədiyindən xeyir istirahat edə bilmədim. Amma arzu eləyərdim ki, istirahat eləyim. Əgər hər şey qaydasında olsaydı, əlbəttə ki, istirahat eləyərdim. Yox. Niyə? İmkanım yoxdur eləməyə. İşləmirəm, eləmirəm. Yox, heç nə almıram. İşdən çıxmışam, işsiz adamım. Yox, eləyə bilmədim. Niyə? Biraz maddi məhzatdan zəif olum, onu gedə bilmədim. Yox. Yəni, belə... Vaxt olmadı da, yəni belə işdən yaddan belə. Yox, gedə bilmədik. Mən hər il sanatoriyaya gedirdim. Özüm Qarabağ müharibə veteranıyam. Hər il sanatoriyaya gedirəm. Həqiqətən yaxşı müalicə özümə alıram. Ancaq 3 ildir bu xəstəliklə əlaqədar başqa yerə çıxamıram da. Yəni başqa yerə? Gedəmirəm, mümkün deyil. Bu illərdə istədim gedəm, müalicə alam. Qışlarımda revmatizm var. Bu masalda istisu var, orada yaxşı müalicə olunur. Bu ildə istəyəm, gedəm ora, müalicə alam. Həm maddiyyat da imkanım olmadı, həm də bu səhərin ələ qədər qorxdur da getmək.